İran məhkəməsi bu günlərdə hüquq müdafiəçisi Nəsrin Sodudihə uzun müddətli həbs və 148 şallaq cəzası kəsib. Ölkədə qadın hüquqlarının müdafiəçisi kimi tanınan və ölüm hökmünə qarşı çıxan hüquq müdafiəçisi İran rejiminə qarşı fəaliyyətdə və ölkənin ali dini liderini təhqir eləməkdə təqsirli bilinib. Həyat yoldaşı Rıza Xəndan deyir ki, o bir neçə ittihamla üst-üstə 38 il azadlıqdan məhrum edilib. Amnesty International təşkilatı qərarı ədalətsiz adlandırıb. We've been documenting a whole stream of human rights. Son illərdə həbsə məhkum edilmiş bir sıra hüquq müdafiəçisinin işini araşdırmışıq. Bu son illərdə bizim gördüyümüz ən ağır cəzadır. This is the harshest sentence. Sodudi 2018-ci ilin iyununda başörtüyünü çıxaran bir neçə qadının müdafiəsinə qalxdıqdan sonra həbs edilib. O bundan əvvəl 2010 və 2013-cü illərdə də həbsdə olub. Həmin vaxt 2009-cu ildə keçirilən kütləvi etiraz aksiyalarında iştirak eləmiş fəalların hüquqlarını müdafiə etdiyinə görə tutulmuşdu. İlk dəfə həbsdə olarkən rejissor Cəfər Pənahi ilə birlikdə Saxarov mükafatına layiq görülüb. Avropa Parlamentinin təsis etdiyi bu mükafat azad düşüncə, azad fikrə görə təltif edilir. Sodudehin həyat yoldaşı Rıza Xəndan da bu yaxınlarda həbsə məhkum edilmişdi, amma sonradan girov müqabilində azadlığa buraxıldı. Amnesty International təşkilatı bəyan edib ki, Sodudehin işi ölkədə artmaqda olan təzyiqlərin bir hissəsi davamıdır. Sadəcə bizim 2018-ci il üzrə hesabatlarımızda qadın hüquq müdafiəçilərinin işinə nəzər salsanız, görəcəksiniz ki, ötən il 110 nəfərdən artıq qadın ya həbs edilib, ya da cəza çəkməkdə davam edir. Sodudeh bütün ittihamları rədd edir. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.